Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Azərbaycan ordusunun Kəlbəcər rayonunun yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeləri Ermənistan silahlı qüvvələrinin 30 və 20 toplarından istifadə olunmaqla atəşə tutulur. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan silahlı qüvvələri tərəfindən artilleriya və digər ağır atəş vasitələrindən istifadə olunmaqla sərhədyanı ərazilərdə hücum və təxribatlar davam etdirilir. Azərbaycan ordusu tərəfindən yalnız legitim hərbi hədəf olan atəş nöqtələrinə qarşı lokal cavab tədbirləri həyata keçirilir. Beynəlxalq ictimaiyyətin çağırışlarına və atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq təxribatlar davam etdirilir. Ermənistan tərəfi təxribatçı əməllərindən çəkinməli və atəşkəs haqqında əldə olunmuş razılaşmaya riayət etməlidir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.